bağlasın birbirine. Əzizlərim, nəhayət ki, ki? Məhəbbət gəlir. Ay sağ ol. O, elə o tamaşadandır. Deyir, çəkil kədər, yerini ver, məhəbbət gəlir. Sağ ol. Bravo. Çok sağ ol.
Çok güzel. Bak esas o mühabbetin ne olduğunu yaralabildiler bu insanlar. O obraza girdiler. Nadir dayanmadı, yerinden kalktı ve bir anda Nadir ha, güzeldir. Güzeldi. Sözler güzel. Oku ifa daha güzel. Ona göre ben mecbur oldum. Çok sen dayanabilirsin. O hisleri çatdıracaksın. Elçin İmanov'u salamlayırıq. Elçin müəllimə, sizi çox istəyirəm, sözünüz bilirsiniz və keçmiş də olsa bir daha ad gününüz mübarək olsun. Bu yaxınlarda çox möhtəşəm bir ad günü oldu. Elçin müəllimin yubileyi idi və biz orada iştirak elədim, özümə şərəf bilirəm. Çox sizi çox istəyirəm. Səfiyyə Bəxtiyar və Hafizadənin sözləri. Bəli, əlbəttə ki, Allah rəhmət eləsin. Gəlin, gəlin. Bəxtiyar və Hafizadə dünyəvi bir şair. Bəli, bəli. Çox sağ ol, çox təşəkkür edirəm.